Yanğın istehsalatda ən böyük faciələrə səbəb olan amillərdən biridir. Yanğın istehsalat prosesinin dayanması, insanların tələf olması, həyatını itirməsi və şirkətin böyük maliyyə itkisinə səbəb olur. Bu kimi məsələlərə gəlib çıxmağını istəmirsinizsə, G&I Training Academy tədris mərkəzinin fəaliyyətindən istifadə edə bilərsiniz. Beynəlxalq sertifikatlaşdırılmış kurslar, metodikası Fövqəladə Hallar Nazirliyinin razılaşdırılmış metodika əsasında təmin olunan tədrisimizdən istifadə edərək əməkdaşlarımıza burada gördüyünüz bütün vasitələrlə necə davranmaq lazımdır, yanğınla necə mübarizə aparmaq lazımdır, yanğına necə hazırlaşmaq lazımdır, bu kimi məsələlərə, bu kimi nəzəriyyələrə yiyələnə bilərsiniz. Nəzəriyyə demişkən, eyni şəkildə praktik məşğələlərimizdə, poliqon ərazimizdə reallaşdıra bilərik. Təbii şəkildə yanğını yandırmağımız, onunla mübarizə üsullarımız, balonlardan necə təhlükəsiz şəkildə istifadə eləyəcəyik, balonları necə açmalı, necə püskürtməli, yanğın zamanı necə təxliyə olunmalı və hansı məsələlərə şirkət, hansı məsələlərə yanğın komandası cavabdehdir, bütün bu məsələləri detallı şəkildə təlim materiallarımızdan tanış ola bilərsiniz.